بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. الله سبحانه وتعالى öz mübarək kitabında bizlərə möminlərin duası barəsində xəbər verir. Yəni, bizdən qabaqcı olan möminlər nədən qorxurdular? Onlar Allaha necə dua edirdilər? Allah təbarəkə və təalə bu barədə bizə xəbər verir. Və xəbər verir ki, onlar iki şeydən qorxurdular. Yəni, onlar həyatda iki şeydən bərk qorxurdular. Yəni, bizdən qabaqcı olan salihlər, bizdən qabaq olan sələflər, möminlər iki şeydən bərk qorxurdular. Və bu qorxu barəsində Allah subhanəhu və tealə bizlərə xəbər verir. Birinci qorxu, Allah subhanəhu və tealə buyurur, möminlər deyirdilər ki, Rabbənə lə tuziq qulubənə bə'də iz hədeytənə. Ey Rəbbimiz, bizi hidayət etdikdən sonra azdırma. Rabbənə lə tuziq qulubənə bə'də iz hədeytənə. Yəni, biz hidayət olunandan sonra, bizi hidayət etdikdən sonra azmaqdan qoru. Və bu, möminlərin duası idi. Və bu da onu göstərir ki, mömin hidayət olandan sonra azmasından qorxmalıdır. Mömin hidayət olandan sonra, yəni qəlbində qorxu keçirməlidir ki, birdən azar, birdən yolundan çıxar, birdən istiqaməti korlanar. Və bu qorxu məmduh, tərifə layiq olan qorxudur. Və möminlər qorxurlar. Ona görə kim bir şeydən bərk qorxarsa, Allah subhanəhu və tealə onu əmin edər. Yəni, onun qorxusuna görə yəni, o şey üzərində sabit saxlayar. Ona görə bu da göstərir ki, möminlər qorxurdular hidayət olandan sonra azmaqdan. Və görürsən, indiki Allah hər birimizi islah eləsin. Görürsən, insan hidayət olandan sonra zərrə qədər də xatirinə gəlmir ki, birdən mən azaram. Yəni, özünü əmin aparır. Özünü arxayın aparır. Yəni, mən hara, hidayət olandan sonra azmaq hara. Və bu da təhlükədir. Yəni, insan özünün azmasından əmin olmamalıdır. Yəni, mən azmaram, mən yolumdan çıxmaram, istiqamətim dəyişməz. Yəni, əmin olmamalıdır. İnsan daima qorxmalıdır hidayətdən sonra azmaqdan. Və bu, möminlərin qorxusu idi. Və bu, birinci qorxudur. İkinci qorxu, Allah subhanəhu və tealə bu möminlərin qorxusu barəsində xəbər verir. وَالَّذِينَ يُؤْتُونَ مَا آتَوْ وَقُلُوبُهُمْ وَجِلَةٌ. Onlar yerinə yetirilməli olan əməlləri edir, lakin qəlblərində qorxu var. وَالَّذِينَ يُؤْتُونَ مَا آتَوْ وَقُلُوبُهُمْ وَجِلَةٌ. Onlar əməlləri edirlər, yəni yerinə yetirilməli, üzərinə vacib olan əməlləri edirlər, وَقُلُوبُهُمْ وَجِلَةٌ. Lakin qəlblərində qorxu var. Qəlblərində narahatdılar. Ayşə radiyallahu anhə deyir ki, ya Rasulallah, əhumu ləzi yəsriqu və yəzni və yəşrab. Onlar o kəslərdir ki, içki içirlər, zina edirlər. Buna görə qorxurlar. Allahın Rəsulu aleyhissalatu vəssalam deyir ki, lə yə bintə sıddiq, ey sıddiqin qızı, yəni Abu Bakırın qızı, xeyr, onlar bu kəslər deyil. Onlar o kəslərdir ki, yusallun və yasumun. Onlar namaz qılırlar, oruç tuturlar, sədəqə verirlər. Lakin əməllərinin qəbul olunmamasından qorxurlar. Yəni, əməl edirlər. Əməllər var. Ona görə Allah subhanəhu və tealə deyir, وَالَّذِينَ يُؤْتُونَ مَا آتَوْ. Onlar yerinə yetirilməli olan əməlləri edir. Lakin qəbul olunmasından, yəni birdən qəbul olunmaz, bundan qorxurlar. Yəni qəbul olunmamaqlarından qorxurlar. Və bu da onu göstərir ki, yəni Allah subhanəhu və tealə o möminləri tərifləyir. Yəni onların qorxusu barəsində bizə xəbər verir. Yəni bu iki əzəmətli, yəni onların bərk qorxduğu qorxu idi. Və bu da onu göstərir ki, bizə, yəni bizdə də bu qorxu olmalıdır. Biz də öz əməllərimizin qəbul olunmamasından qorxmalıyıq. Yəni, bu o deməkdir ki, mənası odur ki, heç kim arxayın gəzməməlidir. Mən əməl edirəm, vəssalam, qəbul oldu, məqbuldu və qiyamət günü mükafatı var. Yəni, insan narahat olmalıdır, arxayın olmamalıdır.
öz əməlinə arxayın olmamalıdır. Ona görə bu əzəmətlidir və bunu möminlərin duası barəsində qorxduğu iki şey barəsində xəbər vermək istədim. Allah subhanahu ve teala nəsir